Siz neçə vaxt görürsünüz ki, şiəliyi İrançılıq adı altında məhv eləməyə qalxan təfəkkürü var. Siz bunu görmürsünüzmü? Bir halda ki, şiə sırf İran İslam Respublikasına aid olan məsələ deyil. Şiə dünyanın hər nöqtəsində var. Amma bundan məkirli düşüncələr bu cür istifadə edirlər ki, şiə İran. İran şiə. Harada şiə var, orada İran təfəkkürü var. Xeyr, bu kökdən yanlışdır və bu düşmənin hiləsidir. Şiəlik köklü Peyğəmbər zamanısına qayıdan bir məsələdir. Amma bugün düşmən bunun üzərində işləyir. Avvam kütlüyü bu şəkildə alladır. Avvam kütlə bu şəkildə sənət təqdim edir. Gərək mən o sənəti olmayanda, o sənət olmayam ki, məni o cür təqdim edir. Aydın oldu mu? Şiəliyin hüviyyəti var, şiəliyin heysiyyəti var.